Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördüm. Xoş gördük dostlar. Sizi mətbəximdən salamlayıram. İndi sizə noxudlu, yəni belə para noxudlu, biberli bulqur plov hazırlayacağam. Heç yerdə görmədiyiniz noxudlu biberli bulqur plov, yəni pilav deyərim türkcə, plov hazırlayacağam. Bunun üçün bizə lazım olan ərzaqlar, birinci növbədə 800 qrama qədər bulqur plovluq, yəni plov için olan bulqurdan bölünmüş noxud, bundan bir istəkan dolu və bir də yarısı qədər götürəcəyik dostlar. Sonra 2 biber var burada. 2 biber doğrayacaq. Fərqi yoxdur. Böyük də olsa sizdə olar. 3 soğan, sarı kök, kimyon, duz və bir də yağ. Duru yağ lazım olacaq dostlar. İlk növbədə biz bulquru və noxudu qarışdırırıq. Bir istəkan tökdüm. Bir istəkanın yarısı qədər də noxud tökürəm. Bunları yaxşıca qarışdırıb yuyuruq. Bunları yaxşıca yuyun dostlar. Əziz dostlar, bulqurumla noxudu, noxud ləpəsini yarıb para bölünmüş noxudu yudum və indi onun üzərinə su tökürük. Biraz da. Üzərinə su tökürük, əziz dostlar. Əlimizin elə bil ki, bir xəttinin orta hissəsinə qədər su tökürsünüz. Əziz dostlar, gördüyünüz kimi su tökdük. Su tökdük, birinci xətt yox, için ortaya qədər su tökürsünüz, belə yoxluyursunuz. Və indi duzunu əlavə edirik. Duz zövqünüzə görədir, dostlar. Mən yarım xörək qaşığı tökürəm. Siz bunu töküb yoxluya da bilərsiniz suyun. Yəni belə qarışdırın və qarışdırandan sonra suyu tamam qarışdırdınız. Ərzin içinə biraz tökün beləncinə. Baxın. Əgər duzludursa, ay tökməyin. Yaxşıdırsa, normaldırsa ya azdırsa əlavə edin. Mən yoxladım. Biraz da tökmək lazımdır. Demək, hardasa yarı xörək qaşığı dolu. Yarı xörək qaşığı təpələmə kimi tökürsünüz. Duz sizin zövqünüzə görə. Və mən bunu qoyuram ocağa, qapağını da bağlayacağım. Bu ocaqda bişəcək. Qoydum ocağa və qapağını örtürsünüz və çox da xod vermədən orta vamxotda pişməyə qoyun. Əziz dostlar, gördüyünüz kimi biberləri yumuşam, təmizləmişəm və doğramaya başlayıram. Onu deyim ki, biberləri balaca balaca 4-cünc formasında doğruyursunuz və plovun suyu ki qaynadı, azca suyu çəkildi. Bu biberləri ora əlavə edəcəm, qarışdıracağım plovla. Hələ indi yox, indi suyu çoxdur, qaynasın, yaxşı suyu çəkilsin. Mən bu biberləri, doğradığım biberləri plova əlavə edəcəm. Gördüyünüz kimi dostlar, belə 4-cünc formada doğruyursunuz. Nə çox böyük, nə də çox kiçik olmasın beləncinə. Və bunları mən doğrayım, əziz dostlar. Əziz dostlar, gördüyünüz kimi doğradım və belə toxumlar çıxarsa, onları mütləq
təmizləyin, onları tökməyin. Təmiz biberləri tökmək lazımdır. Belə toxumu rişələrin tökməyin, yəni belə hissələrin tökməyin. Təmiz biberin tökün, dostlar. Dostlar, biberləri qoyuram bir kənara, doğradım, hazırdır. Soğanları da təmizlədim. İndi soğanları doğrayıram, dostlar. Soğanları uzun-uzun doğrayacağıq, çox uzun doğrayacağıq. Baxın, dostlar, baxın, beləntisinə uzun formada bunu tavada qızardacaq. Bunu doğramaq için əvvəl soğanı 2 yerə bölürsünüz, sonra yenə də 2 yerə bölürsünüz və belə incə-incə uzun doğrayırsınız, dostlar. Görürsünüz, beləntisinə uzun doğrayırsınız və yenə də çevirirsiniz bu hissəsini və yenə də uzun-uzun doğrayırsınız. Ancaq uzun doğranılacaq, bunlar xırda olmamalıdır. Uzun doğranılmalıdır. Dostlar, gördüyünüz kimi soğanı da qızartdım. Beləntisinə uzun-uzun doğrayırsınız. Bundan da uzun olsa, böyük soğan olsa daha gözəl olar, dostlar. Yəni, ən böyük soğanla belə uzun-uzun doğrayırsınız və onu yaxşıca çox qızmış, çox ısınmış yağda yağa tökəcək və yaxşıca qızardacaq. Dostlar, tavamız qızıb yaxşıca və yağı tökürəm. Yağı yaxşıca tökürəm. Az gözləyirəm ki, gözləyirəm yağ da azca qızsın, yəni çox ısınsın. Ondan sonra soğanı əlavə edəcəm. Dostlar, yağ qızdı və mən soğanı belə çox qızmış, ısınmış yağa tökürəm və bunu yaxşıca qızardacaq. Çox yaxşıca qızardım, çalışın ki, soğan su salmasın. Əvvəlcə əl vurmuşuz, yağın içində qalır, tam qızarır, sonra başlayıb çevirir. Dostlar, gördüyünüz kimi soğanı tökmüşəm, əziz dostlar. Çevirmişsiniz, ısınmış, çox ısınmış yağa tökürsünüz və çevirmişsiniz. Çevirsəniz su salacaq. Çevirmişsiniz bu şəkildə güclü otda. Onu qızardırsınız, hələ çevirmirsiniz. O qədər ki, qızarsın, sonra çevirəcək. Əziz dostlar, gördüyünüz kimi soğanlarım qızarır. Heç bir su salmamışdır. Tam yağ və soğan qızartısıdır. Qızartısıdır. Əziz dostlar, gördüyünüz kimi soğanlarımız yaxşıca qızardı. Baxın, su salmayıb yağdır. Və indi buna bir çay qaşığı qədər duz tökürəm. Bir çay qaşığının ucunda, dostlar, kimyon tökürəm və bir xoray qaşığı qədər, dostlar, sarı kök töküsüz beləntinə və bunu qarışdırırıq. Dostlar, gördüyünüz kimi mən biberləri əlavə etdim. Bura bir su bardağının kiçik, yəni armudu istəkanın yarısı qədər duru yağ əlavə etdim və biberləri də əlavə etdim, dostlar. Bunu nəzərinizə çatdırım ki, biberləri və sıvı yağı tökməmişdən əvvəl mən buna 3 dəfə əlavə su əlavə etdim. 3 dəfə su tökdüm buna, çünki quruyurdu, su əlavə etmək lazımdır 3 dəfə noxudun bişməsi üçün. Bilirsiniz ki, noxud bulqurdan gec bişir. Ona görə bunu nəzərinizə çatdırmaq istəyirəm ki, 3 dəfə quruduğunda suyu quruduğunda ona su tökürsünüz. Üstünə çıxana qədər yenə qapağını bağlayıb bişirirsiniz. Və artıq su lazım deyil. Yağ tökdüm mən ona. Biraz da əlavə edim sıvı yağ. Belə gəzdirirsiniz hər yerinə. Noxudu bişib artıq. Biberləri də əlavə etmişəm. İndi qapağını süfrə ilə bükəcəm və qoyacam. Altına da dəmir qoyacam, dostlar. Dəmir list. Gördüyünüz kimi belə bir dəmir qazın, otun üstə qoyursunuz. Qazın
ocağında, yəni üstünə qoyursunuz və qazanı onun üzərinə qoyursunuz dostlar. Beləmişinə. Qazanı qoydum o dəmirin üstünə və qapağı da bu formada süfrə ilə bükürsünüz və pulovun üzərinə qoyursunuz. Artıq pulovumuz pişməyə az qalıb dəm tökəcək və sonra biz götürəcəyik onu. Əziz dostlar, biberli noxudlu bulqur pulovum hazırdır. Çox ləzzətli, çox gözəl yeməkdir. Onu sizə deyim, mən birinci dəfə deyil bunu hazırlayıram, mən çox hazırlamışam. Kənarlarındakı da soğan, uzun doğradığım və qızartdığım soğandır və lap kənardakılar da özümün hazırladığım ketçupdur, dostlar. Çox ləzzətli yeməkdir, həm də diyetikdir, bilirsiniz, bulqur pirinç kimi, yəni düyü kimi deyil, onun şəkərə ziyanı, hər hansı bir karbohidratı azdır onun, onu bilirsiniz, dostlar. Sağlıqlı yeməkdir. Əziz dostlar, əgər mənim bu biberli, noxudlu bulqur pulovumu bəyəndinizsə, mənim kanalıma abunə olun, videolarımı bəyəni, like atın, zəngi basın və bu yeməklərimi dostlarınızla, qohumlarınızla, akrabalarınızla paylaşın. Əgər bunları edərsəniz, məni çox sevindirərsiniz, əziz dostlar. Bununla da sizinlə sağollaşıram. Hər zaman sağlam olun, sağlıqlı yaşayın, ruzunuz bol olsun, Allaha əmanət olun, əziz dostlar. Yeni videolarımda görüşənə dək, inşallah.